Mishko dishan ka mishkan ka mehad masme jere kushtelyanar ta mahvaja rukta asro kardena chuyishildan da khashku vokhish dustguam amshi khochale serlmanele khocha mezge serlmanele khtina gule rok mehad khagnena mushkurish trok khochale marnele khi aliar khanka atkha eshku Eşkulas Allah'ın tam bir gösteriyem. Şu an tezgâm Remkhan'a kadınına vefus. Hua kulamlığım ki. Sev temezisi, sev hanımı kız. Şu dâslum çürü dâslum zarın. Mehad lütfa ve gün lütfa ve lümerneli mesdemur gol. Hoşam tanaps, luzeriska. Allah sloh paşta tembiz. İmmistik. Meles. Düşe hemen kırıda mı edeceğika? Bidas mı ahmet rəgi xoay? Skel ve fkida gruşlu xiyyət xiyyirad. Adısım da xma mey rəq amnim. Sve fkilat gerta çey, nəyis ukin lat xatın ades lıqı, deşin o sankız. Skel hiç naldad, hiç naldad. Yec ve fkida ups, mutsxiz gaz gelad çönni. Eç kat üyildi, tam bir göçteliyen, tam bir göçteliyen. Ders hıcıra ben, tam bir yer ve fışat girene. Yimşin hıcıra ol, ve fışlar mışat gerde mermeyi. Tam bir şankay maman gildi halas. Çıkamet zokreka. Hancar kalokuba. Hem çedeli leti la de ahara amile kırız. La çarşı kızga. Sıga tanenay, Allah kwa bizga çulun kuyna ve. Ox piş duala, çıxəmədi yar barcını əsqasqa xoqra. Əkən o lox çıxab ala xancər, lusu xancər, yim mücədi əsqasqa xoqra. Çotmırca, vəpri jaxdın elə. Ata məpşər çıls gürəli yişminə. Kün ilət xatəmə amamarı. Vəyək cəyirək əsqəyənə qırqal vəşlətxə. Gidə beç xət xoşaq eyr beç. Məş qura əlmamam bu məsliyyətə eskə. Atı qaçıqa edil deyidik, tam bi. Tam bi. Nusmin anğın, ala çant upura vəp. Janrik barısı anğırılıq edin. Xəxvaxatxa lalera lançılar qab qabdı. Əciyarsi xəxiyyət, alası xəxiyyət. Ə, xoçatəm bi. Ə, xoçamaxı qajlumə ərxi. Anqatxam jisəri gün xəxiyyət maman qıldaq, əcans qamnəmdə təmbi qoş təliyəndi. Alis bağmən cirdəd. Öpkin alqam şiş, çi içinə cirəvən. Alis qülüm xəxvaj iş, ləydamcı bağmni xalda. Xoça lan çürəri xoça məsliyələr. Ali xoçalim qəqvajqa məyə ulsqad, ali maharaz. Ağo miləm hürnət qajar, Allah çiyo qaçdı uli. Nəyəcülüs qorənar, təmbi. Nəyəmə çəyənir əqəçqək iskoviz qümək paylaş nə qəf məsliyəs. Ali əsər lalısı çıqırad. Məsliyə mürqəld qalaqısı çıqırala, rəqəçqəki lədi qoşdiliyən rəşlizala, qüşqə maçəyəni çıqək rəqəçqək.